elm adamları ne deyir? Riyaziyatçı Professor Roger Penrose. Bunu demək istəyirəm ki, kainatın bir məqsədi var. Eləcə müəyyən şəkildə şans əsəri var olmamışdır. Nəzəri fizik, kosmoloq Stephen Hawking. Əgər bu nisbət Big Bang'dan sonraki birinci saniyədə 100 min milyon dəfə milyonda bir qədər kiçik olsaydı, kainat indiki vəziyyətinə gəlmədən içinə çökərdi. Albert Einstein. Dərin imana sahib olmayan həqiqi elm adamı təsəvvür edə bilmirəm. Bu vəziyyət belə ifadə edilə bilər. Dinsiz bir elmə inanmaq qeyri-mümkündür. Riyaziyyatçı, fizik, filosof Blaise Pascal. Allah hər şeyin yaradıcısıdır. Riyaziyyatdan tutmuş elementlərin qaydasına qədər. Astronom, riyaziyyatçı Johann Kepler. Təbiət kitabına görə biz astronomlar uca Allahın din adamları olduğumuzdan, Allahın şanından bəhs etməliyik. Fizik, astronom, riyaziyyatçı Galileo Galilei. Şübhəsiz ki, təbiət Allahın imtina edə bilməyəcəyimiz oxunmalı olan digər kitabıdır. Fizik, riyaziyyatçı Isaac Newton. Günəş sisteminin, planetlərin və kometaların mükəmməl sistemləri yalnız ağıllı və güclü bir varlığın qüdrəti ilə var ola bilər. Bu varlıq yalnız dünyanın ruhunu yox, hər şeyi idarə edir. O, Allahdır.